Şimdi sizin profilinizi araştırdıqda Milli Məclisdə Mədəniyyət Komitəsində çoxşaxəli fəaliyyətinizi görürük. Mədəniyyətin artırılması, yəni mədəniyyət səviyyəsinin artırılması ictimai fəallığa necə təsir göstərə bilər? Və yaxud da ki, gənclərimiz ictimai fəallığın artırılması zamanı hansı əxlaqi keyfiyyətlərin daşıyıcıları olmalıdırlar? Burada birinci növbədə mədəniyyətlə bağlı, mədəni bir insan obrazı ilə bağlı təsəvvürlər geniş olmalıdır. Nədir bu təsəvvürlər? Biz şərq toplumuyuq. Bizdə şərqdə hər şey biraz görüntüyə yönəlibdir. Yəni ki, sən mütləq görüntü olaraq namaz qılmalısan, görüntü olaraq oruç tutmalısan, görüntü olaraq insanlara bir ailə xarakterini göstərməlisən ki, qapalı bir ailə, hər şey demək nizam-intizam içində tənzimlənir. Amma alt qatında hamısında bir hüquqsuzluq var. Qızların təhsil almasından tutmuş, başqa məsələlərə qədər olan əngəllər hamısı bizim daha çox bu mövzuda mədəni həyatımızı inkişaf etdirmə mövzusunda düşünməyimizi bizi sövq edir ona. Bu vacib də əsas məsələlərdən biridir. Burada ən böyük problemlərdən vacibi mədəni komponentin harda, o hansı məkandan alınmasıdır. Biz Avropadan bu komponentlərin xeyli hissəsini aldıq. Parlament, demokratiya, insan haqları, seçki, bir çox məsələləri biz götürdük. Qadın hüquqlarının qorunması, uşaq hüquqlarının qorunması, ekologiyanın qorunması. Amma mahiyyətcə bunun içində özümüzü inkişaf etdirə bilmədik. Baxın, bizim yollara baxın, yollar o standartda deyil. Demək, piyada üçün keçidin üstünü bağlamışıq. Bir yeməkxananı köçürmüşük piyada üçün keçidə. Hardan keçəcək fərqi yoxdur. Maşın saxlayanda digərinə mani ola biləcək komponentləri nəzərə almırıq. Ev tikəndə onun hansı zəlzəliyə davam gətirib-gətirməyəcəyini ölçüb biçmirik. Seismoloji bir tədqiqat filan aparmırıq. Və digər tərəfdən evi özümüzün boyumuzdan çox hündür tikirik. Lazım olmayan otaqların sayı, lazım olmayan şəbəkənin sayı böyükdür. Sabah bunun işığı necə yanacaq, elektriki necə olacaq, qazı necə olacaq, bunun pulunu necə ödəyəcəyik? Bunları da çox düşünmədən. Niyə? Çünki kənardan görməlidirlər ki, mən bu şərtlərdə yaşayıram. Pulu xərcləyəndə də belədir, həyata bizim baxışımızdadır. Ona görə də bu ictimai fəallığa gələndən öncə insan elə bir yetkin, mədəni bir komponentlərə, dəyərlərə sahib olmalıdır ki, ora mədəniyyətsizliyi daşımasın, ora faydalı bir şeylər daşısın, ora yaxşı davranışları, yaxşı ölçüləri daşısın. İndi siz təsəvvür edin ki, avtobusda hərdən kitab oxuyan insan görəndə təəccüblənirsiniz. Amma avtobus həm də 1 saat gedə biləcəyin yolda itirəcəyin vaxtdır. Nəqliyyat vaxt ikisidir. Ya bir taksidə, bir başqa marşrutda, metroda tutaq ki, kitab oxuyan insan əslində vaxtın dəyərini bilən insandır. Bu artıq anlayıb ki, burada 1 saat mən növbəti dayanacağı gözləmək əvəzinə vaxtı itirməmək üçün oxumalıyam. İctimai fəallığa da bu kontekstdə baxmaq lazımdır. Mütləq peşəkar bir ictimai fəallığa ehtiyac var. Məsələn, sən idmançısansa, sən idman mərasimlərinin təşkil edilməsi, oyunların təşkil edilməsi, insanların idmana cəlb olunması, siqaretin atılması, tütün vasitələrindən imtina olunması, təbliğatı aparsan, bu böyük bir işdir. Amma sən bunu başqa bir sahəyə köçürəndə uğursuz alına bilərsən. Yaxud da sən bir ədəbiyyatçısansa, sən tutaq ki, kitabın, şeirin, başqa romanın hansısınsa təbliğatını qura bilərsən. Sən tutaq ki, bir ekologsansa, ekoloji təmizliyi ilə bağlı gedib dənizin qırağında ora atılan zibilləri təmizləyib insanların gözü qarşısında onlara müəyyən dərəcədə bir dərs verərsən ki, bu zibili bura atmayın, bu qarpızı yeyib bura atmayın. Yəni, bunu öyrədərsən. Yəni, hər peşəkar bir ictimai fəallıq vacibdir Azərbaycana. Hamının hər şeyi bacardığı bir ictimai fəallıq zərərli bir ictimai fəallıqdır. Necə qeyri-hökumət təşkilatları yaranır, onlardan nə tələb olunur?
peşəkar qeyri-hökumət təşkilatlar, kimsə kim varsa əlillər üzrə ixtisaslaşır, əlillərə baxır, onlara kömək edir. Kimsə, tutaq ki, hansısa bir mütahilə mədəniyyətini təbliğ edir. Kimsə təhsil sistemi ilə bağlı təbliğat yaxud da hansısa bir layihəni gerçəkləşdirir. Kimsə ekologiya ilə, kimsə beynəlxalq siyasətlə bağlı. Yəni, demək istədiyim odur ki, bizim bütövlükdə peşəkar ictimai fəallığa ehtiyacımız var. Onun üçün də birinci peşəkarlığa ehtiyacımız var. Bir maşını Avropa Birliyində Mercedes'in təmir eləyən usta Volvo'nu təmir eləyə bilməz. İxtiyar icazə verilmir. Bizdə bir ustanın yanına maşını aparsan, Jugli'dən tutmuş Mercedes'ə qədər hamısını təmir eləyir. Ya kondisioner ustası demək eyni zamanda soyuducunu da təmir eləyir. Belə bir şey yoxdur, çünki hər biri bir elmdir. Bunu öyrənmək üçün illər lazımdır. Amma hər bir şeyi mexaniki öyrənərək bir ixtisas sahibinə çevrilən cəmiyyətlərdə onda yaxşı alim də çıxmır, yaxşı şair də çıxmır, yaxşı tələbə də çıxmır, yaxşı müəllim də çıxmır. Və bu hamısı bir-biri ilə bağlı problemlərdir. İctimai fəallıqdan mütləq peşəkarlıq ummalıyıq. Orada peşəkarsansa fayda verəsən. Bunu bir mənalı şəkildə hamı qəbul eləməlidir.